Zərfə Əliyeva 28 aprel 1923-cü ildə Həkim Əziz Əliyev və Leyla Əliyevan ailəsində dünyaya göz açmışdır. Həkimlər Tamerlan Əliyev, Cəmil Əliyevin və musiqiçi Gülarə Əliyevanın bacısı olan Zərfə xanım 1932-1942-ci illərdə orta məktəbdə təhsil almışdır. 1949-1950-ci illərdə Azərbaycan Elmi Tədqiqat Oftalmologiyası İnstitutunda elmi işçi 1969-cu ildən isə Əziz Əliyev adına Azərbaycan Həkimləri Təkmilləşdirmə İnstitutunda göz xəstəlikləri kafedrasının dosenti professor 1982-1985-ci illərdə görmə orqanlarının peşə patologiyası laboratoriyasının müdiri vəzifəsində çalışmışdır. Azərbaycan Elmlər Akademiyasının Fiziyoloji İnstitutunda görmə orqanının peşə patologiyasının öyrənməsi üzrə ixtisaslaşdırılmış elmi tədqiqat laboratoriyası az intensivli zəhərli istehsal sahələrində görmə orqanına fiziyoloji, klinik, funksional, histoloji mexanizmlərin təsirinin öyrənməsi üzrə bir sıra qiymətli tədqiqatlar aparmışdır.